olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Tamamlayırıq bütün bizi izləyənləri, tamaşaçılarımızı. Hər zaman olduğu kimi bugün də siyasi baxış verilişi studiyanın qonağı ilə bir yerdə gündəmin əsas siyasi mövzularına nəzər salacaq. İlk olaraq istəyirəm studiyamızın qonağını təqdim edim, ardından keçək müzakirələrimizə. Milli Məclisin deputatı Qənirə Paşayeva bugün bizimlə bərabərdir. Qənirə xanım, bir daha xoş gəlmisiniz studiyamıza. Sağ olun, çox sağ olun. Mən də həm sizi, həm də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram burdan. Təşəkkür edirik Qənirə xanım. Qənirə xanım, icazə versəydiniz elə ilk sualımızla başlayardıq, giriş eləyərdik müsahibəmizə. Dünən daha da ekleyeceğim. Yanvar ayının 10'da Cənab Prezidentin iştirakı ilə 2017-ci ilin sosial-iqtisadi inkişafının yekunları və qarşıda duran məsələlərə həsr olunan iclası keçirildi və 2018-ci il Azərbaycan Xalq Cümhuriyyəti ili elan oldu. Bax, bu mühüm hadisənin Azərbaycan üçün önəmindən danışmağızı istəyəcəm. Bilirsiniz, Cənab Prezidentin bu qərarı bütün Azərbaycan xalqı tərəfindən çox yüksək qiymətləndirilir. Hər kəs bunu, bu qərarı çox sevinç və məmnuniyyət hissi ilə qarşıladı. Amma sevinən insanlar sadəcə Azərbaycanın daxilində yaşayan insanlar olmadı. Mənim üçün şəxsən ən önəmli məqamlardan biri, dünən mən Türkiyədə yaşayan Cümhuriyyət qurucularımızın bəzilərinin ailə üzvləri ilə danışdım, nəvə nəticələri ilə danışdım. Məlumatdan artıq xəbərdar idilər və onların o sevinci, onların bu məsələni yüksək qiymətləndirməsi, Cənab Prezidentə təşəkkürlərini bildirdilər və dedilər ki, biz o tədbirlərdə böyük məmnuniyyətlə iştirak etməyə arzusundayıq, istəyindəyik ki, biz də böyük məmnuniyyətlə o tədbirlərdə ki, il ərzində keçiriləcək, istəyir Azərbaycanda, istəyir Azərbaycanın hüdudlarından kənarda çox məmnun olarıq. Və mən inanıram ki, mütləq bu tədbirlər çərçivəsində Cümhuriyyət qurucularımızın nəvə nəticələrinin də iştirakı məsələsi hər zaman xüsusi diqqətli olacaq. Ona görə Cənab Prezidentə hamımız xüsusi təşəkkür edirik bunun üçün. Çünki Azərbaycan bütün müsəlman şərqində ilk demokratik parlamentli respublikanı quran bir xalqıq biz Azərbaycanlılar olaraq. Ona görə də bu böyük tarixi, bu önəmli tarixi yüksək səviyyədə qeyd eləmək, bu bir Azərbaycanın həm də beynəlxalq aləmdə, dünyaya daha çox təbliğində də önəmli rol oynayacaq. Çünki Azərbaycan bu cümhuriyyəti quran kimi ilk addımlarından biri qadınlara, məsələn, seçilmə haqqı vermək olub ki, biz hər yerə gedəndə deyirik ki, müsəlman şərqində ilk dəfə Azərbaycan xalqı qadınlara seçilmək haqqı verib. Azərbaycan parlamenti bu haqqı verib. Amma sadəcə müsəlman şərqində, məsələn, Amerika Birləşmiş Ştatlarından olan rəsmilər olsun, istəyir nümayəndələr olsun görüşlərdə, biz hər zaman bunu da bəzən yarı zarafatla, yarı amma bu yarı gerçək, amma bu çox ciddi bir məsələdir. Hər zaman vurğuluyuruq ki, biz Amerika Birləşmiş Ştatlarından da bir il əvvəl qadınlara seçmək və seçilmə haqqını vermiş bir ölkəyik, bir xalqın təmsilçisiyik. Ona görə təbii ki, Cümhuriyyət tariximizin istəyir gənc nəsillərimizin öyrənməsi, daha yaxından öyrənməsi baxımından sadəcə Azərbaycanda deyil. Azərbaycanda azərbaycanlıları sadəcə 10 milyonu yaşayır. Biz 50 milyondan, sayı 50 milyondan çox olan böyük bir xalqın, millətin nümayəndəsiyik. Ona görə də Azərbaycanın hüdudlarından kənarda azərbaycanlıların, Türk dünyasının bir parçasıyıq. Türk dünyasının daha geniş öyrənməsi istiqamətində də bu tədbirlər və bu qərar, bu qərardan doğan tədbirlər çox böyük bir rol oynayacaq. Ona görə də mən istəyirəm Cənab Prezidentin elə bu qərarından çıxış edərək, üzümü gənclərimizə, gənc nəsillərimizə tutaraq bəzi sözlərimi söyləmək istəyirəm. Bilirsiniz, mən hər zaman xarici ölkələrə gedəndə harada bizim cümhuriyyət qurucularımız var, onların mütləq qəbirlərini gedib ziyarət edirəm və necədir vəziyyət orada, məsələn, yüksək səviyyədə abadlaşdırma gedibmi, ona baxırıq, dua oxuyuruq, ziyarət edirik ki, hər kəs görsün ki, orada, o çevrədə, o dövlətdə ki, biz nə qədər öz tariximizə, belə deyək, sayğı ilə yanaşırıq, öz tariximizə sahib yanaşırıq. İndi bizim insanlarımızın əksəriyyəti qardaş Türkiyəyə gedir. Məsələn, Fransada bizim Cümhuriyyət qurucularımızdan Əlmərdan bəy Topçubaşovun qəbri var, məzarı var və Cənab Prezidentin və hörmətli Mehriban xanımın və Cənab Prezidentimizin sayəsində yüksək səviyyədə abadlaşdırıldı və bu orada çox böyük bir tədbirlər də keçirildi və Fransadakı, çünki Əlmərdan bəy Topçubaşov çox böyük bir şəxsiyyətdir və çox böyük rol oynayıb Cümhuriyyətimizin qurulmasında. Ceyhun Hacıbəyli, o da Fransada
Ceyhun Əcbəyli də çox böyük bir şəxsiyyətdir, çox böyük bir aydınımızdır. Cümhuriyyət dövrünün ən böyük aydınlarındandır. Onun qəbr üstü abidəsinin yenə abadlaşdırılması Cənab Prezidentimizin Mehriban xanımın dəstəyi ilə həyata keçirildi. Gürcüstanda, Tiflisdə iki böyük şəxsiyyətimiz var. Bunun biri parlamentimizin sədri Həsən bəy Ağayev olub ki, böyük şəxsiyyət Həsən bəy Ağayev və bizim baş nazirimiz Fətəli xan Xoyskinin qəbirləri Tiflisdədir. Və orada o qəbrüstü abidələrin, oradakı o məzarlıqda yüksək səviyyədə oranın abadlaşdırılması da yenə Cənab Prezidentimizin və Mehriban xanımın dəstəyi ilə yüksək səviyyədə həyata keçirildi. Və qardaş Türkiyədə, əksəriyyəti isə qardaş Türkiyədədir. Və indi qardaş Türkiyədə əsasən şəxsiyyətlərimizin bilirsiniz ki, Ankarada Cümhuriyyət qurucularımızdan çox böyük şəxsiyyət Məmmədəmin Rəsulzadənin qəbri oradadır. İstanbulda Feriköy məzarlığında, Feriköy məzarlığı elə orada bizim Cümhuriyyət qurucularımızın böyük bir hissəsi, o aydınların böyük bir hissəsi oradadır. Məsələn, Əhməd bəy Ağaoğlunun bütün ailəsi ilə bərabər Periköy məzarlığındadır məzarı. Xosrov bəy Sultanov. Xosrov bəy Sultanov bilirsiniz ki, Qarabağda o dövrlərdə, Zəngəzurda, Qarabağda ermənilər o dəhşətli soyqırımı həyata keçirəndə, Qarabağda o vəhşətləri həyata keçirəndə ona qarşı ciddi mübarizə aparmış böyük şəxsiyyətlərimizdən biridir. Xosrov bəy Sultanovla bərabər Xəlil bəy Xasməmmədov yenə bizim nazirlərimizdən biridir Xosrov bəy Sultanovla bərabər. Fətəli xan Xoyskinin qardaşı yenə çox böyük fəallardan Hüseynqulu bəy Xoyski. Ondan başqa bir sıra cümhuriyyət qurucularımız var ki, çox fəal şəkildə millət vəkilləri, aydınlar, onlar da Feriköy məzarlığındadır. Biz o məzarlığa getdik, ziyarət elədik və bu məsələni mən parlamentdə də qaldırdım bir neçə dəfə və inanıram ki, yaxın zamanlarda dövlətimizin dəstəyi ilə bu məsələdə addımlar atılacaq ki, Feriköy məzarlığındadır ya, oradakı Nağı bəy Şeyx Samanlının bizim Milli Təhlükəsizlik Naziri olmuş Cümhuriyyət qurucularımızdan onun və ailə üzvünün qəbirləri oradadır və bir çoxlarının orada o məzarların qəbrüstü abidələrin məzar üstlərinin oranın yüksək səviyyədə abadlaşdırılması və biz oranın bələdiyyə rəsmilərinə də bunu çatdırdıq ki, bu çox vacibdir ki, qəbirsanlığın girişində hər gələn insana bu məzarlıqda Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan bütün müsəlman şərqində qurulmuş ilk cümhuriyyəti quran böyük şəxsiyyətlərdə bir çoxunun, bəzilərinin kimlər ki var, onların yatdığı vurğulansın və Azərbaycan Xalq Cümhuriyyəti haqqında və o şəxsiyyətlər haqqında bir məlumat vurğulansın ki, o məzarlığa gələn bu məzarlıqda necə böyük bir şəxsiyyətlərin yatdığından da xəbərdar olsun. Və inanıram ki, indi dövlətimizin dəstəyi ilə o Feriköy məzarlığında bu işlər aparılacaq. İstəyir Ankarada Məmmədəmin Rəsulzadənin qəbrüstü abidəsi ilə, məzarı ilə, orada da orada daha da yaxşı səviyyədə onun düzəldilməsi, istəyir Feriköy məzarlığında, istəyir məsələn Şeyx Əfəndizadə türbəsinin yanında Beşiktaş tərəfdə bizim yenə böyük şəxsiyyətlərimizdən biri Cavanşir xan Behbud Qarabağ, bilirsiniz ki, xanlarının nəslinin davamçısı da eyni zamanda onu Cümhuriyyətimizin, Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycanın Sovetlər tərəfindən işğalından sonra İstanbulda Erməni Daşnaqsutun partiyasının üzvü Misak Torlaqyan tərəfindən qətlə yetirilmişdi və çox təəssüf ki, o zaman İngiliz məhkəmələri onun ölüm cəzası tələb edilən bir insana ki, açıq şəkildə Pera Palas önündə ailə üzvlərinin gözü qarşısında onu qətlə yetirmişdi, amma onu qaçırtmışdılar və o heç bir cəza da almamışdı Daşnaqsutun partiyasının üzvü. Cavanşir xan Behbud da orada yatır. Yəni onların bütün bu məzarüstü abidələrinin abadlaşdırılması da Cənab Prezidentin inanırıq ki, bu qərarından, bu sərəncamından, qərarından doğan tədbirlər çərçivəsində bu işlər də həyata keçiriləcək. Amma mənim gənclərə, insanlarımıza çağırışım. Baxın, Türkiyəyə Azərbaycandan xaricə çıxmaq imkanına malik olan insanların əksəriyyətinin ilk getdiyi yer Türkiyədir. Və Türkiyədə bizim çox sayda tələbələrimiz var. Çox sayda azərbaycanlılar yaşayır. Çox sayda azərbaycanlılar gəzməyə gedir. Nə bilim, bir işi ilə bağlı, bir məsələ ilə bağlı gedir. Biz getdiyimiz zaman zamanımızın 3 saatını, 4 saatını bəzən insanlarımız AVM-lərə ayırır. Yəni,
bazarlıq, alış, veriş, gəzmək, gecə saatını, çox demirəm, gecə saatını ayırıb, ya Ankara'ya gedirik, ya İstanbul'a gedirik, Cumhuriyyət qurucularımızın qəbirlərini ziyarət etmək olarmı? Olar. Onların ruhuna bir dualar oxumaq olarmı? Olar. Bir balaca, bir dəstə gül çiçəyi qoymaq olarmı? Olar. Orada da hər kəs görsün ki, biz öz tariximizə nə qədər sayğı ilə yanaşırıq, nə qədər hörmətlə yanaşırıq. Tələbələrimiz təhsil alır bizim İstanbulda, Ankarada, qardaş Türkiyədə. Bizim tələbələrimiz mütləq gərək gedib oranı ziyarət etsinlər. Orada yaşayan, müvəqqəti yaşayır, fərqi yoxdur. Azərbaycanlılar mütləq gərək gedə vaxtaşırı ziyarət etsinlər və hər kəs də orada görsün ki, biz öz tariximizə necə hörmət edirik. Gürcüstanda çox azərbaycanlılar gedir. Çünki qonşu ölkədə həddindən artıq çox azərbaycanlı gedir. Nə olar? Bir öz də Tiflisin mərkəzindədir, çox uzaq yerdədir. Bir saat ayırıb Həsən bəy Ağayevin, Fətəli Xanxoiskinin eyni məzarlıqda Mirzə Fətəli Axundovun qəbri var, Mirzə Şəfi Vazehin qəbri də var eyni zamanda. Gedib ziyarət edib ruhlarına dua oxumaq olmazmı? Bir çiçək dəstəsi qoymaq olmazmı? Qoy Gürcüstanda da bütün hər kəs görsün ki, azərbaycanlılar öz tarixlərinə nə qədər sahib çıxır. Fransaya gediriksə, Əlmərdan bəy Topçubaşov, Ceyhun bəy Hacıbəyli oradadır. Bilirsiniz, biz bunu etməliyik. Və cənab prezident Azərbaycanda gələ bu ilin, 2018-ci ilin Cümhuriyyət ili elan etməsində bir məsaj da bundan ibarətdir ki, biz öz tariximizə daha çox sahib çıxaq. Gənclərimiz öz tariximizi daha yaxşı öyrənsinlər və bu tarixə, o insanlar bu tarixə sayğı, bu tarixi yaradanlara sayğıdan keçir. Bu tarixi yaradanlara hörmətdən keçir. Ona görə də bizim gənclərimiz bunu nəinki özlər etməlidir, öz yaxın dostlarını da aparmalıdırlar ki, müxtəlif, məsələn, dövlətlərdə olduqlarında, Fransada, Gürcüstanda, Türkiyədəki bizim belə bir şəxsiyyətimiz var, oranı ziyarət edək. Ona görə mən düşünürəm ki, cənab prezidentin bu qərarı, bu sərəncamı bütün azərbaycanlılar tərəfindən necə müsbət, yüksək dəyərləndirildi, sevinclə qarşılandı, amma ondan irəli gələn ki, tədbirləri də həyata keçirilməsində hamımız o şəkildə də fəal olmalıyıq. Aydın Qənar xanım, təşəkkür edirəm ətraflı cavabınız üçün. Olduqca önəmli bir məsələyə toxundunuz, gənclərin adını çəkdiniz. Bugün mən istərdim ki, gənclərimizdən həm də belə deyək, siyasi tərəfdən qüvvədən sui-istifadə edən qüvvələrdən danışaq. Azərbaycan gənclərinin öz torpaqlarında deyil də başqa ölkələrdə, hansı ki onları əlaqədar etmir yaxından uzaqdan, o tərəflərdə onların din pərdəsi altında siyasi təsirə düşmələrindən danışaq. Bilirsiniz, bu çox vacib bir mövzudur. Biz hər zaman bütün beynəlxalq platform bütün beynəlxalq tədbirlərdə hər zaman bu məsələni qaldırmışıq ki, terrorla mübarizədə ikili standartlar olmamalıdır. İkili standartların mövcudluğu terrorla mübarizədə beynəlxalq ictimai səyləri zəiflədir və terrorla mübarizədə ikili standartlar aradan qaldırmalıdır. Çünki Azərbaycan bunun çox acısını çəkmiş bir ölkə idi. Erməni terror təşkilatları Ermənistan tərəfindən Azərbaycan torpaqlarında dəhşətli terror hadisələri həyata keçirəndə çox təəssüf ki, beynəlxalq ictimaiyyət yetəri qədər fəal olmadı, terrorla mübarizədə Azərbaycana dəstək olmadı, laqeydlik nümayiş elətdirdilər və işin o deyir, acınacaqlı tərəfi müsəlman dünyası da bu məsələdə yetərli qədər Azərbaycana dəstək olmadı. Və biz orada da vurguladıq ki, biz harada baş verməsindən asılı olmayaraq, hər zaman deyirik ki, biz terroru pisləyirik, lənətləyirik və terora qarşı mübarizədə hər zaman harada baş verməsindən asılı olmayaraq, deyirik ki, biz o dövlətin yanındayıq terrorla mübarizədə. Və biz eyni yanaşmanı da illərlə gözlədik. Çox təəssüf ki, illərlə biz o yanaşmanı Azərbaycana qarşı görmədik. Amma bundan vaz keçilməzsə, gələcəkdə dünyada daha da çox böyük problemlər yaranacaq. Terrorla mübarizədə o qədər yetərli olmayacaq beynəlxalq ictimaiyyətin bu səyləri. Çünki ikili standartlar hər zaman buna bir əngəl olacaq. Ona görə bu bizim üçün çox önəmli platformaydı. Ermənistan tərəfindən erməni terror təşkilatlarının, dəstəklənən erməni terror təşkilatlarının Azərbaycanda törətdiyi o dəhşətli terror hadisələri barədə məlumatlar vermək və bu çağırışları səsləndirmək ki, bu məsələlərdə laqeyd olmayın. Çünki bu terroru həyata keçirən dövlət
sonda beynəlxalq ictimaiyyətin bu məsələdə laqeydliyini görərək bunu işğalla, etnik təmizləmə ilə, soyqırımla daha da genişləndirdi. Ona görə biz bu məsələləri bir mənalı şəkildə orada vurğuladıq və terrorla mübarizədə Azərbaycan harda baş verməsindən asılı olmayaraq o dövlətin yanındadır, o dövlətin terrorla mübarizəsini dəstəkləyir dedik və bu məsələ bizim başnazir, İraqın başnaziri ilə görüşümüzdə də səsləndi və eyni zamanda rəsmi şəxsləri ilə İraqın da səsləndi. Eyni zamanda bütün orada təxminən 20-dən çox ölkələrin təmsilçiləri ilə, rəsmiləri ilə görüşdük. Onların da əksəriyyəti müsəlman ölkələri idi, amma bəzi başqa ölkələrin təmsilçiləri var idi. Orada da həm bu geniş məlumatları verməklə bərabər Qarabağ həqiqətləri bizim beynəlxalq ictimaiyyətdən gözləntilərimizi də söylədik. Amma İraqda olduğumuz dövrdə mən bizim konsulumuzla, Zəbi müəllimlə bərabər getdik Bağdatda yetimlər evi, belə adlanır ora. Orada azərbaycanlı uşaqlarla görüşməyə. Orada bizim 20 azərbaycanlı uşaq var. Bunlar bu günləri Bağdatda İraq yetimxanasındadılar. Məsələn, bu uşaqlar, deyə bilərsiniz, Gənirə xanım, nədən buradadılar? Çünki bu uşaqların valideynlərinin beyinləri Azərbaycanda müxtəlif qüvvələr tərəfindən yuyulub və bu qüvvələrin çoxu da xarici qaynaqlı qüvvələrdir. Xaricdən bu IŞİD zehniyyəti dediyimiz zehniyyət, onlar Azərbaycana xaricdən gəlib və Azərbaycanın daxilində özlərinə bəzi tərəfdarlar da toplayıblar və o tərəfdarların vasitəsilə insanlarımızın din adı altında və bu bir din deyil. Əslində, onların dediklərinin dinlə heç bir əlaqəsi yoxdur. Tam tərsi, etdiklərinin bir çox şeylər dinimizə çox böyük bir zid şeylərdir. Amma din pərdəsi altında insanlarımızın beynini yuyaraq bu insanlarımızı Suriyada, sonra İraqda terror təşkilatları içərisində ya vuruşmağa aparıblar, ya da o terror təşkilatları içərisində hansısa dəstək, kömək və s. işlərində iştiraka aparıblar. Bu insanlar bəzən insanların sosial problemlərinin olmasından yararlanır, onlara yaxınlaşır, sonra başlayır beyinlərini yumağa və ya görür ki, bu insanların bir din həssasiyyəti güclüdür, başlayır yaxınlaşmağa və onları din pərdəsi altında beyinlərini yuyurlar və sonra da onları cihat vacibdir, cihat önəmlidir deyə aparırlar Suriyada, İraqda o terror təşkilatlarının içərisində vuruşmağa. Və bu insanlar, o hadisələr oradakı İraq dövləti, Suriyada, İraqda bilirsiniz ki, o vuruşlar gedir. Məsələn, İraqda dövlət tərəfindən terrorla mübarizə gedir. Suriyada müxtəlif, bilmirsiniz ki, kimin əli kimin cibindədir. Müxtəlif qrupların arasında bu vuruşlar, savaşlar gedir. Və orada həyatlarını itirən insanlar həyatlarını itiriblər və bunların uşaqları qalıb. Görün, nə qədər bunların beyni yuyulubsa, bunlar öz evlatlarını da özləri ilə aparıblar. Və bunların bəzilərinin böyük yaşında uşaqlarından belə istifadə olunub. Böyük yaşlı uşaqlarından. Qalanların hamısı, ən çoxu 8-9 yaşı var uşağın, ən böyüyünün. 7-8 yaşı var. Demək, o böyük yaşlı uşaqlardan da istifadə olunub. Və bu uşaqlar bugünləri anasız, atasız qalıblar. İraq çöllərində və İraq dövləti bunları tapıb və yetimxanaya yerləşdirilib. Baxmayaraq ki, bunların valideynləri əslində əməlləri İraq dövlətinə zidd olub, biz ona görə bunu da qiymətləndiririk ki, bu uşaqları gətirib orada yerləşdiriblər və bizim konsulluğumuzda orada qayğı göstərir, dəstək göstərir. Çünki sonunda bunlar azərbaycanlı uşaqlardır. Və təbii ki, biz istəyirik ki, bu uşaqlar o zərərli qüvvələrin əlinə düşməsin, o zərərli cəryanların əlinə düşməsin ki, sabah bu uşaqları da onların valideynləri kimi belə deyək, istifadə edə bilməsinlər. Ona görə də indi dövlətimiz də bu məsələdə fəal rol oynayaraq o uşaqları ölkəmizə gətirilsin, əgər yaxınları, ailə üzvləri, yaxınları varsa, onlar yaxınları da yoxdursa, təbii ki, dövlət öz uşaq evlərində
o uşaqlara sahib çıxacaq. Amma məsələnin ən önəmli tərəfi ondan ibarətdir ki, biz insanlarımıza bunu aydınlatmanı aparmalıyıq ki, insanlar, bizim cihad üçün bir yerimiz var. Cihad nə deməkdir? Deyir, sənin torpağına, sənin vətəninə, sənin millətinə hücum olarsa, sən millətini, vətənini, torpağını qorumalısan. Bizim cihad yerimiz, şəhid olma yerimiz Qarabağdır. Bizim işğal olunmuş torpaqlarımızdır. Kim şəhid olmaq istəyirsə, kim cihada getmək istəyirsə, buyursun, bizim şəhid olmaq üçün torpaqlarımız işğal altındadır. Yəni, gedib öz torpaqlarımız uğrunda canlarını versinlər, öz torpaqlarımız uğrunda, belə deyək, mübarizə aparmalıyıq. Bizim insanlarımızın nə işi var Suriyada, nə işi var İraqda? Gedib orada kimi öldürürlər? Müsəlmandır. Dinimizdə müsəlman müsəlmanı öldürərmi? Bu, bizim dinimizə görə o doğru deyil. İkincisi, İraqda o terror qruplarının bir çoxu, bilirsiniz, öldürdükləri insanlar, əziyyət verdikləri insanlar da kim olub? Məsələn, İraqda Təlafər bölgəsində olmazın zülm ediblər. Təlafər bölgəsi hamısı bizim insanımızdır. Onlar İraq türkmanları bilirsiniz ki, bizim kökdəndir. Biz eyni milləti, milli liderimiz dediyi kimi biz eyni bir bütövün parçalarıyıq. Bizim insanımız orada əziyyət veriblər, o terror təşkilatları. Bizim insanımıza zülm ediblər. Bizim insanımızın belə bir terror təşkilatları içərisində ola bilərmi? IŞİD-in içərisində bizim insanlarımızın nə işi var? Axı bunların törətdiklərinin İslamla heç bir yaxından uzaqdan əlaqəsi yoxdur. Ona görə biz burada Azərbaycanda insanlarımızı daha çox marifləndirməli, daha çox çağrış eləməli, valideynlərimizə çağrış eləməli. Diqqətli olun öz evlatlarınızdan. Evlatlarınıza dinimizi öyrənmək gözəl bir şeydir. Amma görün, dinimizi kimlər öyrədirlər? Sizin uşaqlarınızı dini kimlər öyrədir? Kiminlə oturub dururlar? Kimlər onlara dini bilgilər verirlər? Siz bunda diqqətli olmalısınız və siz baxmalısınız ki, sabah bunlar, bu adamlar sizin bu uşaqlarınızın beynini yuduqdan sonra sizin əleyhiniz olur. Mən belə ailələr tanıyıram ki, uşağın beynini yuyublar, uşaq atananı qəbul eləmir. Deyir ki, sizin hərəkətləriniz, sizin əməlləriniz doğru deyil, ailənin içinə ziddiyyətlər gəlir. Hələ bunlar bir tərəf olsun. Ona görə çox diqqətli olun, uşaqlarınız din öyrənmək üçün hara gedir, kimlərlə uşaqlarınız oturub dururlar. Bunlara çox diqqətli olun, uşaqlarınızın Azərbaycandan aldadılaraq Azərbaycandan kənara aparılmasında diqqətli olun, bunun qarşısını almaq üçün fəallıq göstərin. Biz cəmiyyət olaraq marifləndirməmizi daha da genişləndirməmiz lazımdır ki, sabah bu insanları beynini yuyub, böyük məmuliyyətlə sizə, bizə hamımıza qarşı istifadə edilə bilər ki, bunlar da doğru müsəlman deyil, doğru yaşamırlar. Yəni, düşünə bilirsinizmi, bunun sonunda hansı fəlakətlər gələ bilər? Ona görə biz gənclərimiz dinimizi doğru öyrənməlidir, doğru qaynaqlardan öyrənməlidir. Amma bunların, biz bilməliyik ki, bunların çoxu xaricdən gəlir və bunların öz məqsədləri var. Bu xaricdən gəlir, daxildə müxtəlif ya özlərinə tərəfdar topluyurlar, ya maddi maraqlar təmin edərək tərəfdar topluyurlar, sonra onların vasitəsilə də onların beynini yuyurlar, onların vasitəsilə də insanların beynini yuyurlar. Bunların bütün maraqları öz maraqlarını həyata keçirmək üçün azərbaycanlılardan istifadə etməkdir. Onların, azərbaycanlıların həyatı, onların gələcəyi, onların marağı, o ailələrin bugünü, gələcəyi onları heç narahat eləmir. Baxın, 20 uşaq qalıb yetimxanada, düzdür mü? Onların, bu uşaqların atasız, anasız böyüyəcəklər. Bu, bir uşaq üçün nə deməkdir, başa düşürsünüz? Hamımız anlayırıq, bir insan üçün, bir uşaq üçün atasız, anasız böyümək nə deməkdir? Bax, o qüvvələr bu uşaqları atasız, anasız qoyub. O beyin yuyan qüvvələr o uşaqları atasız, anasız qoyublar və bugün onların üzündən o uşaqlar anasız, atasız böyüməyə məhkumdurlar. Siz nə qədər yaxşı şərait verirsiniz, verin, bir uşağa heç zaman atasının, anasının yerini verə bilməzsiniz. Ona görə insanlarımız düşünməlidir ki, sonda zərər alan, acı çəkən onun ailəsi, onun əzizləri olacaq. O insanlar isə öz maraqları üçün sadəcə onları istifadə edəcəklər, ölürsə deyəcək ölsün, qalanı da həbsə girirsə heç onların vecinə də deyil. Necə ki, bugün İraqda
nə qədər azərbaycanlı var ki, onlar mühakimə olunurlar. Yəni, onlar həbsə qədər onların yolu var. Onların heç, onun, o insanların beynini yumaq üçün o pulları göndərənlərin, o xaricdən, o maraqları üçün istifadə edənlərin, heç o insanların həyatı vecinə də deyil ki, niyə bu insanların ömrü, məsələn, həbsdə keçməlidir və s. keçməlidir. Axı, bu insan özü və cəmiyyət üçün faydalı ola bilər. Ona görə biz hamımız, ailələrimiz, cəmiyyətimiz, mətbuatımız diqqətli olmalıyıq, marifləndirməliyik, qorxmamalıyıq bu mövzuları insanlarımızla müzakirə eləməkdən, danışmaqdan. Çünki hər itirdiyimiz bizim insanımızdır. Hər yetim qalan uşaq da bizim bir azərbaycanlının evladıdır. Ona görə bu bizim hamımızı ciddi düşündürməlidir. Təşəkkür edirəm Gənrə xanım və söhbətimizin bu yerində mövzu istiqamətimizi bir qədər dəyişəcəm. Avropa Şurasından bağlı sualımız var. Bilirik ki, yenidən azərbaycanlı deputatlar bizi təmsil edəcəklər. Necə düşünürsünüz, qarşıda qaldıracağımız məsələlər nədən ibarət olacaq? Bilirsiniz, Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında birbaşa Azərbaycanla bağlı hər hansı bir məsələnin müzakirəsi yoxdur. Amma müzakirə olunan mövzular, bir çox mövzular, demək olar ki, əksəriyyət mövzular Azərbaycanı maraqlandıran mövzulardır və təbii ki, Azərbaycan da bu mövzular ətrafında nümayəndə heyəti çıxışlar edib öz fikirlərini bildirəcəklər. Eyni zamanda bəzi mövzular var ki, onlar birbaşa Azərbaycanı çox ciddi şəkildə ya narahat edən, ya maraqlandıran mövzulardır ki, onların müzakirələrində daha da fəal şəkildə iştirak ediləcək. Eyni zamanda da bəzi məsələlər var ki, biz onları mütəmadi olaraq Avropa Şurasının Parlament Assambleyasının tribunasından səsləndiririk. O mövzular yenə də Azərbaycan nümayəndə heyəti tərəfindən gündəmdə olacaq. Birincisi, bilirsiniz ki, Ermənistanın o işğalçı dövlətin qatil prezidenti Sarkisyan Avropa Şurasında çıxışı gözlənilir məsələdir. Biz bunun əleyhinəyik. Çünki işğalçı bir ölkənin rəhbərinin Avropa Şurasına çağırılması, ona çıxış edilmə hüququnun verilməsi doğru bir yanaşma deyil. Çünki Avropa Şurasının özünün, bu təşkilatın təməl prinsiplərindən, ən təməl prinsiplərindən biri ondan ibarətdir ki, bir üzv ölkə, Avropa Şurasının bir üzv ölkəsi digər üzv ölkənin torpaqlarını işğal edə bilməz. Amma Avropa Şurasının üzvü olan Ermənistan, Avropa Şurasının üzvü olan Azərbaycanın torpaqlarını nəinki işğal edib, bu işğalı davam etdirir illərlədir və beynəlxalq təşkilatların, o cümlədən Avropa Şurası Parlament Assambleyasının qətnamələrinə də nəzərə almayaraq, məhəl qoymayaraq ki, o qətnamələr deyir ki, Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarından çıxmalıdır. O qətnamələri də yerinə yetirmir və işğal etdiyi Azərbaycan torpaqlarını azad etmir. Belə bir şəraitdə bu işğalçı ölkənin bu işğalı davam etdirməsində əsas rol oynayan prezidentinin Avropa Şurası Parlament Assambleyası tribunasından çıxış etmək kimi bir haqqı yoxdur və bu haqlar ona tanınmamalıdır. Bu ikili standartla Avropa Şurasında hansısa digər bir işğalçı ölkənin rəhbərinə bu imkanlar verilərmi? Verilməz. Amma, məsələn, Rusiyanın Kırım'a görə səs vermə hüququ belə əlindən alındı. Nəinki, məsələn, başqa bir yanaşmalar. Ona görə təbii ki, biz bu məsələləri assambleya çərçivəsində bütün parlament assambleyasının diqqətinə bu məsələləri çatdıracaq və bu ikili standartlara son qoyun. İkili standartların davam etməsi üzv ölkələrdə bu təşkilata olan inamı, eytimadı tamamilə yox edir. Yəni, bu addımlardan sonra azərbaycanlıların Avropa Şurasına eytimadı, inamı nə dərəcədə ola bilər? Onlar necə düşünə bilər ki, bir Avropa Şurası özü deyir ki, onun prinsiplərindəki bir ölkə, digər ölkənin üzv ölkə torpaqlarını işğal edə bilməz, amma işğal edən ölkənin rəhbəri, işğalçı ölkənin rəhbəri gəlir çıxış eləyir, qətnamələrə məhəl qoymayan bir ölkənin rəhbəri, demək o qətnamələrə məhəl qoymayan prezident gəlir Avropa Şurasında çıxış edir, bu necə bir inam yarada bilər? Ona görə biz bu məsələni ciddi şəkildə qaldıracaq. İkinci bir vacib məsələ münaqişə bölgələrindəki, o münaqişə bölgələrindəki vəziyyətin uşaqlara təsiri mövzusu müzakirə olunacaq. Münaqişə bölgələrində təbii ki, biz bu məsələni ciddi şəkildə qaldıracaq ki, Ermənistanın işğal etdiyi torpaqlarda qurduğu, Azərbaycan torpaqlarında qurduğu mövqelərindən Azərbaycanın ön cəbhə
bölgələrində, kəndlərdə uşaqları hədəf alması. Yəni, söhbət, biz bu məsələni qaldıracaq ki, sadəcə bu cəbhə bölgələrində, münaqişə bölgələrində uşaqların əziyyət çəkməsi, yəni o vəziyyətin özündən əziyyət çəkməsi bir tərəfə, Ermənistan birbaşa snayperlərlə bu uşaqları hədəfə alaraq qətlə yetirir və bu uşaqlara qarşı vandalizm aqlarını davam etdirir. Paris Bədəlovdan başlamış Aygünə, Aygündən Zəhraya nə qədər bizim körpə yaşlı uşaqlarımız Ermənistan bu terrorunun bu istiqamətdə qurbanı olublar. Ona görə biz bu məsələni də çox ciddi şəkildə qaldıracaq ki, Avropa Şurası Parlament Assambleyasının Ermənistana təzyiq etməməsi, qətnamələrin yerinə yetirilməsi üçün Ermənistana ciddi təzyiqlər etməməsinin nəticəsidir ki, uşaqlar, bax oradakı azərbaycanlı uşaqlar Ermənistanın törətdiyi bu dəhşətlərdən, vandalizm aqlarından əziyyət çəkməkdə davam edir. Bundan başqa biz Şahbaz Dilqəm Əskərov və Şahbaz Quliyev məsələsini hər zaman assambleyada qaldırırıq. Bu dəfə Avropa Şurasının baş katibi Nazirlər Komitəsinin sədri ilə bərabər Avropa İnsan Haqları üzrə komissarının da çıxışı olacaq və biz bu məsələni komissar qarşısında ciddi şəkildə qaldıracaq ki, siz hər kəsin, belə deyək, bəzən heç, belə deyək, hansısa siyasi məhbus heç olmayan insanların belə hüquqlarının müdafiəsi istiqamətində onları siyasi məhbus adlandıraraq, əslində siyasi məhbus deyil onların bəziləri, çox fəal rol oynayırsınız. Nədən Dilqəm Əskərovla Şahbaz Quliyev Ermənistan tərəfindən qeyri-qanunu girov saxlanılan bu şəxslərin azad olunması istiqamətində insan haqları komissarı kimi siz aktiv deyilsiniz, fəal deyilsiniz, biz sizin zaman-zaman tez-tez bəyanatlarınızı belə eşidə bilmirik. Eyni zamanda baş katib qarşısında bu məsələni qaldıracaq. Çünki biz baş katib qarşısında bu məsələni qaldıranda o dedi ki, mən bunu birbaşa Ermənistan prezidentinə demişəm ki, o iki şəxsi azadlığa buraxmaq lazımdır. Və biz bu məsələni qaldıracaq ki, əgər Ermənistan baş katibin belə çağırışını bu istiqamətdə yerinə yetirmirsə, nədən Avropa Şurası bir təzyiq mexanizmlərinə əl atmır? Axı bu insanların Avropa Şurası insan haqları üzərində qurulmuş bir təşkilat olaraq bu insanlar ki, neçə aylardır bu insanlara işgəncə verilir və bütün məqsədləri də nədən ibarətdir? Ermənistanın rəsmlərinin bütün məqsədi bu iki şəxsin Azərbaycan əleyhinə danışdırmaqdır. Zülümlə, əziyyətlə, işgəncə ilə onlar da çox mətanətli insanlardır. Dövlətləri əleyhinə Ermənistanın, yəni Azərbaycan dövləti əleyhinə Ermənistanın yalanlarını təsdiqləmirlər, o böhtanlarını təsdiqləmirlər. Ona görə bunlar çox işgəncələrə məruz qalırlar, əziyyətlərə məruz qalırlar. Ona görə təbii ki, bu məsələ də gündəmə qalxacaq. Eyni zamanda Avropada islamofobiya meyllərinin, antisemitizm meyllərinin artması məsələsinin gündəmə gəlinməsi ciddi gündəmdədir. Yəni, bu müzakirə olunması məsələsi. Bu mövzu ciddi müzakirəyə, gündəliyə salınıb gələrsə, bu istiqamətdə də təbii ki, Azərbaycan həm Azərbaycanda tolerantlıq, multikulturalizm istiqamətində görülən işlər və əgər bu işlər görülərsə, doğru siyasət yürüdülərsə, doğru yanaşma ortaya qoyularsa, əslində islamofobiya, antisemitizm meyilləri artmaz. Demək ki, Avropada bəzi siyasətçilərin yanlış yanaşması, yanlış bəyanatları, yanlış açıqlamaları bu artışa əsas verir və bunun qarşısının alınması istiqamətində də nələr etmək olar və Azərbaycan təcrübəsini də söyləyərək bu istiqamətdə. Yəni, bütün mövzularda Azərbaycan nümayəndə heyəti təbii ki, 5 gün içərisində istəyir qruplarda, komitələrdə və ya assambleyanın toplantılarında çox fəal şəkildə iştirak edəcək. Təşəkkür edirik, Qənirə xanım. Çox sağ olun. Minnətdarıq bugün vaxtınızdan ayırıb qonağımız olduğu üçün, suallarımızı belə ətraflı şəkildə cavablandırdığınız üçün. Sağ olun. Mən təşəkkür edirəm. Zaman yaradırsınız ki, insanlarımızla geniş bu fikirlərimizi bölüşək. Sağ olun. Belə hörmətli tamaşaçılar, siz iki saylı internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü qonağı Milli Məclisin deputatı Qənirə xanım Paşayeva oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, siyasi baxış verilişinin növbəti buraxılışında yenidən görüşmək ümidi ilə bugünlük sizə diqqətiniz üçün təşəkkür edirik.